Değiller. Değiller yuxu bölmeye sandı. Özünde bilmirsen nece ölürsen. Səhər tezdən eşitirsən azandı. Yuxudaca, kirmişcə ölürsən. Bir göz qırpımında qurtulur canın, ruhun bədənindən uçur. Uçur quş kimi. Əlində qalmırsan dərdin, dərmanın. Dərdə də salmırsan evdə heç kimi. Kim deyir yuxuda ölməyə sandı? Kim bilir necədir yuxuda ölmək? Bəlkə də ən böyük dərd də əzabdır. Ən pis işgəncədir yuxuda ölmək. Bir göz qırpımında yuxuda bəlkə İllərcə belində daş daşıyırsan, nəfəsin kəsilir axırda bəlkə ömrünü daşlara bağışlayırsan. Bir göz qırpımında, yuxuda bəlkə, cəllad baltasıyla üzülür başın. Orada qızıl qanın axanda bəlkə, yastığa süzülür orada. Göz yaşım, yuxuda ölməkdir ən rahat əcəl. Bu da bir yalancı təsəllidir mi? Görəsən yuxuda səni boğan əl, düşmən əlidir mi? Dost əlidir mi? Nədir bir canda ömrə son qoyan? Beyin axıb, sızan bir damla qandı. Kimdir qəbrin üstə ən bərk ağlayan, bəlkə də yuxuda səni boğandı. Gecə qorxu çökər yuxumuza da, tərpənər kiminsə qara kölgəsi, Bəlkə asar çəkək yuxumuza da, heç kəs yuxumuza girə bilməsin. Bəlkə heç yatmayaq hər yatanın da, əgər uyanmamaq qorxusu varsa. Bəlkə heç yatmayaq ömrün sonunda, onsuz da bir əcəl yuxusu varsa. Amma yuxun gəlir, görürəm elə. Ta yavaş-yavaş yumulur gözün. Yat, sabah uyanmaq ümidi ilə. Yuxun şirin olsun. Yat, əzizim, yat.